Salam dostlar, necəsiniz? İnşallah bu dəfə səsim gəlirdir. Dostlar, mən hər vaxtdan video çəkirəm arada. Arada səsim gəlmir. Onun da səbəbi ekran kaydedəcək. Hayda. Ekran kaydedicidədir. Danışam eləyirəm, ayarlardan girib 1000 dəfə düzəldirəm amma alınmır. Bu dəfə amma sınadım, alındı. Dostlar, video səbəbi ki, mən videoda qısaca bunları deyirdim. Mən Brawl Stars'a yenidən başladım. Bu YouTube kanalda Brawl Stars videolar gələcək ara-ara. Burada Colt'umu 1000 kupa elədim dostlar, gördüyünüz kimi. Videoda 1000 kupa eləyirdim. Bu arada başqa hansı karakterimi kupa eləməyimi istəyirsinizsə, deyərsiniz də mən. Məsələn, karakterlərim bunlardır. Az karakterim var. 2025-ci hesabda prosto bir ildir ki bıraxmışdım da. Yenidən başlamaq istədim. Bu arada başlamamın səbəbi İmparator YouTuber'ı, yəni ki bilirsiniz, İmparator abi, buradan sana bayağı təşəkkürlərimizi bildiririz. Dostlar, mən onu görüb həvəsləndim yenidən. Və dostlar, keçən dəfə açıqlama videosu atmışdım. O vaxt demişdim ki, mən bir sürəliyinə video ata bilməyəcəm. Yəni evdə falan o verəməyəcəm. Həm də ki, dostlar, mən Trading Plaza'ya girmişdim. Trading Plaza'ya girməmişdim dostlar. Dostum girmiş Trading Plaza'ya, mən də adı ilə girdim. Mən Trading Plaza'ya ilə publik atdı dostlar. Popcorn falan da orada bəzi hiləcilər var, bəlkə bilərsiniz. Və ekranlarda direkt görürsən ki, məsələn, popcorn falan serverda şey var, nəsə kimsə girdi, hər nəsə. Tez mənim serverıma işinlandılar, qaranlığım falan var idi. Popcornumu çaldılar. Xəritə deyim necə olmuş dostlar, görmək olmurdu heç yeri. Avatar elə ki, xəritə görsənmirdi. Hər nəsə, çalıb elədilər deyə dostlar, mən də bir şeyin oyununa həvəsim qaçdı. Amma dostlar, adı yadımdan çıxdı, hə. Qaranlığımı verib dostlar, süpürgə aldım, üstünə mini ət bir şey də aldım, SOX kola falan. İstəyirsə sizə hədiyyə eləyə bilərəm SOX kola falan, istəyən varsa. Və dostlar, oyunu bıraxmıram. Yəni şey, necə deyim, o videoda bıraxmıram əslində. Prosto səbəbi deyirəm də niyə. Bu arada o videoda dostlar takipçimizlə denk gəlmişdik. Takipçimiz İndoneziyalı mıydı, haralı idi bilmirəm. Yadımdan çıxdı. Hər nəsə dostlar, bu arada necə deyim, yeni bir YouTuber dostumuz aramıza qatılacaq. İnşallah o ilə bir gün video falan çəkib eləyə bilərik. Və dostlar, oyunu falan bıraxıb eləmirəm. Bu qədər olsun. Hesab tanıtımı falan elədim o videoda. Başqa nə videolar gəlməsini istəyirsə deyə bilərsiniz. Bir də ki dostlar, hansı oyunları oynamamı istəyirsə deyə bilərsiniz. Amma xahiş edirəm PUBG ilə Free Fire'dan başqa olsun. O qədər oynamışam ki, onlardan bezmişəm də. Neyse, bay bay, Allah'a emanet olun və görüşmək üzrə.